Hazırda biz Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndinin ərazisindəyik. Hansı ki, bu kənd təmas xəttinə ən yaxın mövqedə yerləşirdi və ümumiyyətlə burada durmaq əvvəllər çox təhlükəli idi. Çünki Lələtəpə mənfur ermənilərin əlində idi. İndi isə bir neçə gün öncə Azərbaycanın rəşadətli ordusunun igid əsgərlərinin belə deyək ki, səyi nəticəsində Lələtəpə yüksəkliyi gördüyünüz kimi düşməndən azad olundu və hazırda həmin yüksəklikdə Azərbaycan bayrağı dalğalanır və bundan sonra artıq bu ərazilər tam belə deyək ki, təhlükədən azad olundu və yerli sakinlər, hansı ki bu öz dədə-baba torpaqlarına gələ bilmirdilər, indi isə tam azad şəkildə bax bu torpaqlarda gəzirlər və belə deyək ki, rahat şəkildə burada hətta torpaqdan belə istifadə etməyi düşünürlər. Rəşadətli ordumuzun sücayəti nəticəsində həmin o Lələtəpə istiqaməti götürüldükdən sonra Cocuq Mərcanlı kəndindən, Cəbrayılın Cocuq Mərcanlı kəndindən düz Beyləqan istiqamətinə qədər olan Araz boyu kəndlərinin hamısı təhlükədən azad olmuşdu. Qabaq burada gəzmək mümkün deyildi, çox təhlükəli idi. Yəni gecələr burada işimizi, gücümüzü görürdük. Orada mənfur erməni quldurları, yəni oradan bizi görən kimi atəşə tuturdular. İndi tay o həmin o atəş söhbəti qutarıb tay biz öz kefimizdə nə tər lazımdır, elə də istifadə edir həmin torpaqlardan. Həmin Lələtəpədən oturan düşmən bizim ərazilərə nəzarət eləyirdi. Atırdılar, cəmat rahat işləyə bilmirdi, qorxu içində yaşayırdı. İndi rəşadətli ordumuzun sayəsində həmin yüksəklik əldə olunubdur. Rahat şəkildə biz təsərrüfat işləri ilə məşğuluq, rahat şəkildə bu işimizi görürük arxançılığının. Biz ordumuza da inanırıq, prezidentimizə də inanırıq.